é gostosa. Bala, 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 bala. É big bong. Bala, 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 bala. É big bong. Bala, bala, bala. Hər il olduğu kimi bu ildə 2 fevral Gənclər Günü münasibəti ilə əyləncə həvəskarı kreativ gənclər bu dəfə də bir araya gəldi. Gənclər Günü həsr olunmuş media party artıq başladı. Gücəzə nə deyirsiniz? Mən də deyirəm ki, gənclər artıq əylənmənin dadını çıxarırlar. Hər kəs son həddə qədər əylənmək istəyir. Həyatın və ölkəmizin hər sahəsindən xəbər verən fərqli sujetləri ilə demək olar ki, hər gün evlərinizin qonağı olan media işçiləri onlara göstərilən bu diqqət üçün çox məmnun idilər. Media partimiz tam sürəti ilə davam edir. Gəlin görək, part iştirakçıları əylənə bilirlərmi? Əyləncələrini ümumiyyətlə necə keçirirlər? Usta? Gənclər olaraq burada əylənirik. Bizim bayramımızda münasibətlə bütün gənclər təbrik edirəm. Mən ilk öncə Azərbaycan gəncləri təbrik edirəm. Onlara daim olur var arzulur. Yaşasın bütün gənclər. Öpürəm hamısını. Mən də gənc olaraq qatılmışam, bütün stresdən, problemlərdən uzaq bir günümüzü özümüzə həsr eləmişik, bəli. Bütün gəncləri bayram günü münasibəti ilə təbrik edirəm. Bir qərara gəldik ki, məhz fevralın 2-si Gənclər Günü ilə bağlı gənc jurnalistləri, məhz gənc jurnalistləri bir araya toplayaq, onları belə deyək də masa arxasından kənar götürək və onlar üçün burada bir qəşəng, ortam, rahat bir mühit yaradaq ki, əylənsinlər, bütün bu stresdən, həyəcandan uzaq dursunlar. Gecəyə dinamik, canlı musiqiləri ilə rəng atan, insanları coşdurransa təbii ki, DJ-lər olur. Xüsusi olaraq seçilmiş musiqilər media işçilərinin tam zövqündə oldu. Sanıram ki, hər şey süper olacaq. Mən də əsas odur ki, hər şey məndən asılı olduğu üçün mən də əlimdən gələn çalışacağım, uşaqlardan əsirgəməyim. Və hər bir insanların da, hər bir gənclərinə gənclər gününü təbrik edirəm. Media partimizi daha da maraqlı etmək, yadda qalan anlarla yataqlığına götürmək üçün burada həm də əyləncəli oyunlar və viktorinalar da təşkil olunub. Baxın, həmin oyunlardan biri indi keçiriləcək, mən də bunu da iştirak edəcəm, görək necə olur, bəlkə qalib olur, diqqətinizdə olsun. Uğurlar nurlan sənə, inşallah qudarsan. Başladı. Hər zaman yeniyetmə və gənclərə arzularını gerçəkləşdirmə şansı yaradan, dəstək olan Gənclər və İdman Nazirliyi bu dəfə də onlardan köməyini əsirgəmədi. Gənclərin bir yerə toplanması və xüsusən də media nümayəndələrinin bir yerə toplanması bu 2 fevral Gənclər günündə çox önəmli rol oynayır. Birincisi ona görə rol oynayır ki, hər birimiz gözəl bilirik ki, bu gənclər belə demək olarsa televiziyada işləyən, agentliklərdə işləyən gənclərin həyatı və çəkilişlərdən, informasiyadan ibarətdir. Amma bu gənclər 2 fevral, məhz 2 fevral Gənclər günündə bir araya toplanıblar. Mən bayaqdan baxıram onlara, ünsiyyət gedir, səmimi söhbət gedir, eləsi var, hər gün bir-birini çəkilişlərdə görür, amma çəkilişlərdə insan bir-birini görməsi ilə bax bu cür rahat şəkildə görüşüb oturub söhbət eləmələri tamamilə bir-birindən fərqlənir. Gənclər üçün təşkil olunan media partimiz son sürətlə davam eləyir. Əylənənlər oynayır, əylənə bilməyənlər isə əl çalmaqla kifayətlənir. Əyləncəmiz davam edir. Hələlik isə bizdən bu qədər. Nurlan Vilayətoğlu, Türkan Mahmudova, Əfqan Pənahoğlu, Lider TV.